Hərəyə bir ömür verilir. Hərə bir ömür yaşayır. Lakin bu ömrü yaşaya-yaşaya minlərlə, 10 minlərlə adamların ürəyinə yol tapmaq, onların ürəyində əbədi çıraq yandırmaq hər adama nəsib, hər adama qismət deyil. Bunun üçün çox böyük adam olmaq lazımdır. Belə adamlardan biri də Gülbala müəllimdir. Alqışlayaq, xahiş edirəm. Və mən istərdim ki, bu gözəl məclisimizdə, tədbirimizdə bizim millət vəkilimiz İltisam müəllim iştirak edir. Valla hər mən sosial şəbəkələrə baxanda elə görürəm ki, səyyar görüşlərdə İlqar müəllim, İltisam müəllim, yəni həmişə cəmaatın yanındadır. Bu ancaq Zahir müəllim, mənim oğlumdur. Hər birinizi bir daha. İltisam müəllim gəldiniz, vaxtımdan tez gəldiniz, amma burada da danışa bilərsiniz, orada da, sizin üçün harada. Alqışlayaq İltisam müəllimi xahiş edirəm. Onu da qeyd edelim ki, İltisam müəllim həm də bu Gülbala müəllimə qohumdular. Bəli. Çox sağ olun, Mithat müəllim. Təşəkkür edirəm söz üçün. Əvvəla, əziz Şirvanlılar, əziz həmvətənlər, əziz qonaqlar, xanımlar və cənablar və əziz dostlar. İlk öncə hər birinizi öz şəxsimdə səmimi qəlbdən salamlayıram və bugün sizinlə bir yerdə olmaq, sizinlə görüşmək, sizin qarşınızda olmaqdan qürur və şərəf duyuram. Doğrudan da bugün xüsusi bir gündür, bugün özəl bir gündür. Bugün bizim hər birimizin hörmət etdiyi, Şirvanın sayılıb seçilən ağsaqqallarından biri, maarifçi, müəllim, əməkdar müəllim, Gülbala Şıxbalaoğlu Əliyevin yubiley anım günüdür, həm də yubiley günüdür. Biz Şirvanlılar Gülbala müəllimi, indi biraz yaşımız çatmasa da deyilənlərdən, olanlardan, valideynlərimizdən yaxşı tanıyırıq. Ümumiyyətlə biz millət olaraq, bir xalq olaraq bizim həmişə ümdə dəyərlərə hörmətimiz olub. Bizim üçün vətən, ana, vətən sevgisi, ana sevgisi, torpaq, böyük, kiçik, böyüyə hörmət, ağsaqqala hörmət, bunlar bizim üçün həmişə vaz keçməz dəyərlər olublar. Bu minvalla Gülbala müəllim bizim üçün çox dəyərli, xüsusi bir önəm kəsb edən ağsaqqallardan biri olub. Və mən ona görə də bugün baxmayaraq ki, işlərimiz var idi, mən bu tədbirdə sevə-sevə gəldim, mütləq iştirak eləməliydim. Bu mənim həm bir mənəvi borcum, həm də bizim mənəvi dəyərlərimizə olan bir sayğımdan irəli gəlir. Bəli, deyildiyi kimi İlqar müəllim çox geniş bir əslində bir çıxış elədi. Gülbala müəllimlə bağlı sözlərini dedi. Gülbala müəllim çox, belə deyək, hörmətli, bizim milli mənəvi dəyərlərimizi özündə birləşdirən, bizim dini dəyərlərimizi özündə birləşdirən və onları yaşadan bir ailədə, bir mühitdə anadan olub, oya başa çatıb, fəaliyyət göstərib. Amma bütün bunlara baxmayaraq, bütün ömrünü məhz xalqın maariflənməsinə, elmə, təhsilə həsr eləyib. Əslində, ən gözəl sənətdir. Bəli, Ulu Öndər Heydər Əliyevin dediyi kimi, dünyada müəllim peşəsindən yüksək peşə tanımıram. Doğrudan da bu belədir. Və ümumiyyətlə, mənim sizin bir nümayəndəniz, deputatınız, millət vəkili olaraq, ümumiyyətlə, mənim bir fəaliyyətim də, bir, belə deyək, istəyim də yalnız elmə təhsillə bağlıdır. Dahi Nizaminin bir sözü var. Deyir, kim elm öyrənməyi ar bilərsə, o insan mərifət sahibi ola bilməz. Burada bizim din bilicilərimizi, din xadimlərimizi də görürəm. Onları da salamlayıram hər birini. Quran-ı Kərimin Fatih surəsi var. Yaradan surəsi. Orada bir ayə var, 28-ci ayə.
səhv etmirəmsə, deyir, Allahı bəndələri içərisində, qulları içərisində bəndələrindən ən çox alimlər qorxar. Qorxar bu hərfi mənada qorxar tərcümədədir, amma bu fikir anlamında sevər deməkdir. Bəli, ona görə də Gülbala müəllimin bu sahədə gördüyü xalqın maariflənməsində, gənc nəslin təlim tərbiyəsindəki bu danılmaz işləri əslində bizim gənc nəslin, növbəti nəslin yetişməsində böyük rol oynayıb. Deyildi burada, Gülbala müəllim həm də müharibə iştirakçısı olub. Bəli, zamanında bizim vətənimiz Sovetlər dövləti olub. Bəli, onun qorunmasında iştirak edib. Bəli, həmin babalarımızın vətənə olan sədaqəti, vətənə olan sevgisi sonradan gənc nəslin, bizim bugünkü nəslin yetişməsində böyük rol oynadı. O nəslin ki, bizim Ali Başkomandan Cənab İlham Əliyevin bir səsinə, bir nəfər kimi səs verdilər və bizim 27 illik işğalda olan torpaqlarımızı Ali Başkomandanımızın komandanlıq səyi nəticəsində və bizim şəhidlərimizin qanı, bizim qazilərimizin canı, bizim ordumuzun şanı, bizim əskərlərimizin igidliyi və biz sizin xalqımızın birliyi nəticəsində biz 44 günlük müharibədə bilirsiniz ki, bir tarix yazdıq. 200 illik tariximizin ən şanlı bir səhifəsini yazdıq. Burada mən hesab edirəm, vaxtınızı çox almayacağım, indi yaşlı bizim ağsaqqallarımızı da görürüm, xatirələrini deyəcəm. Mən Gülbala müəllimin bir böyük yazıları da var, kitabları da var. Mən bir məsələyə toxunacağım. Burada foyedə Mirbala müəllim ona toxundu. Yəqin ki, mən buradan çıxandan sonra da İlqar müəllimlə də onu bir bölüşəcəm. Demək, onun iki şəkil hekayələr kitabı var. Amma əslində bu kitab bir tarixi faktlara, real faktlara hesablanmış bir kitabdır. Və onun çox sevindiricidir ki, onun birinci hekayəsi mənim ata-babam Məşədi Yusiflə bağlıdır. Və orada kitab belə də başlayır ki, atamın maraqlı söhbətləri olardı. Gecələr yığışıb söhbət edərdik. Bir dəfə bu söhbətlərdən biri Qaçaq Məşədi Yusiflə bağlı olur. Və orada bir kəlmə də işlədir. Hekayə uzundur. Və deyir, Qaçaq Məşədi Yusifin adı Azərbaycanda və Bakı quberniyasında dillər əzbəri idi. Qafqaz canişini Varançov Daşkov onu tuta bilməmələrinə görə qubernatora bir qulaq vurması da vermişdir. Nəysə, mən buradan bir epizodu da deyəcəm. Orada həmin hekayədə bir epizod var. Bilirsiniz ki, 19-cu əsrin sonu, 20-ci əsrin əvvəlləri Azərbaycanda qaçaq hərəkatı baş verir. Və orada bir epizod var və mən sonradan bir araşdırma nəticəsində və gedib çıxmışam ki, o hardan gəlir. Demək, biləsiniz, o kitabdakı epizod Məşədi Yusiflə olan epizod. Sonradan Qaçaq Nəbi əsərindəki, Qaçaq Nəbi filmindəki o Şahənşahın qoyun otlağı, elin bu başı olmaz, o başı olmaz bir epizod var. Həmin epizod, həmin o ümumi Qaçaq Məşədi Yusiflə bağlı bir epizoddan götürülüb, sonra da sənədləşdirilib. Sonra da senari müəllifi, onun 2 senari müəllifi olub kinonun, Süleyman Rüstəm və Muğanlı, Biləsuvardan. Yəni, o məsələdən mən çox təşəkkür edirəm. Allah rəhmət eləsin, ruhu şad olsun ki, yəni bu cür tarixi faktları bugünkü günə qədər bizə çatdıra bilib. Mən bir məsələyə də toxunacağım. İlqar müəllim dedi, bəli, Əli Bayramlının Minbaşı kəndində. Mən təxminən 10 gün bundan əvvəl Sankt-Peterburqda oldum. 2 il bundan əvvəl də orada olmuşdum. Orada bilirsiniz ki, Rusiya imperiyasının
əsas şəhəri. Orada bir Tavrida sarayında görüşlər orada keçirilirdi. Orada bir xəritəyə rast gəldim. Və xəritə çox böyük xəritə idi, divardan asılmışdı. Mən orada şəkillərini də götürmüşəm. O xəritə 1903-cü ilin xəritəsi idi. Sonra mən o xəritə ilə biraz da qabağa getdim. 1875-in xəritəsini tapdım. Və arada deyirlər ki, Şirvan sonradan yaranıb. Amma biləsiniz, həmin xəritədə Minbaşı kəndi var idi. Həmin xəritədə bizim indi dediyimiz Bayramlı qəsəbəsi vardı. Həmin xəritədə Ağa Məmmədli kəndi var idi. Bunlar hamısı Hacı Qəhrəmanlı qəsəbəsi ilə Çılpaqlı qəsəbəsinin arasında olan bizim elektrik stansiyasına üzbəüz Kürün o biri tərəfidir. Və bu kəndlər hamısı orada var idi. Demək, bu yaşayış məskənləri artıq mən hesab edirəm ki, təxminən 150 ildən də artıqdır ki, burada insanlar var. Yəni, mənim tədqiqatıma görə, bəlkə də çoxdur, tam doğru. Yəni, mən gördüyüm və çəkdiyim məsələlər budur. Bu qədər. Əslində, deməyə sözlərimiz çoxdur. Mən hesab edirəm ki, indi burada vaxtınızı çox almayayım, burada ağsaqqallarımız var, yəni sözlərini deyəcəklər. Gülbala müəllim bizim hər birimizin, hər zaman istənilən yerdə anacağımız, fəxr edəcəyimiz bir insandır. Mən hesab edirəm ki, bizim gənclərimiz bu cür tədbirlərdə olmalıdırlar. Mən bayaq mədəniyyət işçisinə də dedim, bu çox gözəl tədbirdir. Bu bizim həm tarixi yaddaşımızın bərpası, yəni biz unutmamalıyıq, həm də bizim milli kimliyimiz, biz kimik, onun inkişafı baxımından çox önəmlidir. Bu qədər, mən sizin çox vaxtınızı almayacağım, sizin hər birinizə uğurlar arzulayıram, Allah sizi qorusun, ölkəmizə, dövlətimizə də sülh, əmin-amanlıq və inkişaf arzulayıram. Sağ olun, təşəkkür ederim.